Məşhur müğənni Sevil Sevinç bacıları sosial şəbəkədə üzücü paylaşım edib. Big Az xəbər verir ki, əkizlər anası və qardaşı olan fotolarını paylaşaraq bu sözləri qeyd edib. Bizi sənsiz tək başına buraxma. Çünki sənsiz bacarmarıq, ana. Bizim sənə ehtiyacımız var. Evimizin bəzəyi, üzümüzün təbəssümü, tez sağal, ana. Allah bizi ailəmizlə sınağa çəkməsin. Bu üç günü o qədər çarəsiz idim ki, Allah səni bizə çox görməsin. Anar bizim dayağımızdır.